haqq yolunun yolçularına qarşı istifadə olunan metodlardan biri məsxərə, istehza, ələ salmadır. Və bu, həmin insanların imtihanıdır. Bu yolda bu sözlərdən təsirlənməməlidirlər və yollarına davam etməlidirlər. Bu daimi bir metoddur. Və Allahın gözləntisi bundan ibarətdir ki, haqq yolunun yolçuları bu dalanda ilişib qalmasınlar. Necə namaz, oruc, zəkat Allahın bizdən gözləntisidir, eləcə də Allahın digər gözləntisi budur ki, biz məsxərələr, ələ salmalar, istehza buna məruz qalaq, amma bu bizi sarsıtmasın. Əksinə insan düz yolda hesab olunursa və məsxərə olunmursa, bu qorxulu bir haldır. Olmaya səndə bir münafiqlik əlaməti var ki, hamını qane etməyə çalışırsan. Çünki belə bir yol olur. İnsan məsxərədən qaçmaq üçün, müxtəlif təzyiqdən, yəni ələ salmaqdan filandan qaçmaq üçün başlayır dinini cəmaatın zövqünə uyğunlaşdırmağa. Ki, hamının məndən xoşu gəlsin. Bu mümkünsüz bir şeydir. Doğru yolda olasan və məsxərə olunmayasan. Peyğəmbəri məsxər ediblər, əleyhissalamı məsxər ediblər. Sən bunların davamçısısansa, niyə sənə toxunan yoxdur? Bu imtihan insanlar üçün var ki, sən sarsılmayasan. Müstəqilliyin şəxsiyyət olaraq müstəqil olmağın burada imtihana çəkilir. Ki, səni bu hansısa addımdan çəkindirəcək, yoxsa yox. Niyə haqq yolunda olanlar məsxərə olunur? Səbəb nədir? Yaxşı, tutaq ki, məndə nöqsan var, məni məsxərə eləyirlər. Səndə var, səni məsxərə eləyirlər. Peyğəmbərlər niyə? Peyğəmbərlərdə ki, nöqsan yoxdur, onları da ələ salıblar. Bu kiçik xırda bir mövzu deyil, bunun üzərində dayanmaq lazımdır. Çünki mövzumuz insanın asılı olmamasıdır, müstəqilliyidir. Quran buyurur ki, ya həsrətən aləl ibad. Bu hamıya tanış ayədir, çünki Yasindədir bu. Ya həsrətən aləl ibad. Mə yətihim min rəsulin illə kənu bihi yəstəhziun. Dirvay olsun bəndələrin halına. Biz hansı peyğəmbəri göndərdiksə, hamısını məsxər elədilər. Bütün peyğəmbərləri. Quran bəzi yerlərdə peyğəmbərə buyurur ki, sənlə başqa işləri yoxdur ki, onların ələ salmaqdan başqa. Ən əsas sənə qarşı mübarizə metodları sənə ələ salmaqdır. Peyğəmbərə deyir, qalx, cəmaatı dinə dəvət elə, ilk ayələr. Ondan sonra buyurur ki, biz səni məsxərə eləyənlərdən qoruyarıq. Deməli, sən ki dəvətə başlayacaqsan, avtomatik bu metod işə düşəcək sənə qarşı. Və biz səni qoruyacaq. Görün, nə qədər önəmli məsələdir. Allah səni qoruyar. Peyğəmbərimizin adına surə var Quranda. O surədə qeyd edirlər ki, Allah qeyd edir, buyurur ki, Peyğəmbərin yanında otururlar, çıxanda başlayırlar ələ salmağa bəziləri, münafiqlər. Bir-birinə baxırlar, deyirlər, hə, məsələn, nə danışdı ki, güya bu? Hə, nə olsun ki? Bunun nəyə Peyğəmbərdir ki? Ələ salıb gülürlər Peyğəmbəri. Niyə görə belə eləyirlər? Çünki cəmiyyətdə bir sıra insanlar var, onlar cəmiyyətin mənəvi möhkəmliyini, sarsılmazlığını qoruyub saxlayırlar.
onları ucuz eləmək, gülüş obyektinə çevirmək, o dəyərlərin hamısını laxlatmaq deməkdir. Bu səbəbdən də bu metoda müraciət edirlər. Məntiqlə, filanla yox. Ələ sal ki, yüngül olsun. Dəyərli şəxsiyyət yüngül oldusa, ələ salınmaqla dəyərlər sıradan çıxacaq. Bunu başa düşürlər deyə bu metoda müraciət edirlər. Ən böyük zərbəni dəyərlərə bu vurur. Dəyərli adamları ələ salmaq, adiləşdirmək, gözdən salmaq və onun o qüdsiyyətini, ülvülüyünü, paşlığını, mənəvi toxunulmazlığını aradan aparmaq. Ona görə deyirlər ki, məsxərə eləyənlərdən uzaq olun. Onlar çox yaramaz insanlardır, nadan insanlardır, hiləgər insanlardır. Hərdən görürsən, cəmaat bir-birinə ötürür, hansısa bir dəyəri məsxərə eləyiblər. Cəmaat da bunu zarafat kimi, hətta öz dəyərlərini, bölüşdüyü dəyərləri məsxərə eləyirlər, gülə-gülə onu ötürürlər. Mən bunu yanlış hesab edirəm. Buna insanın taqəti olmur, bir saniyə ona baxmağa. O, gülməli bir şey deyil o. Ki, kimsə sənə ələ salsın, sənin fikri ələ salsın, sən də ötürəsən onu, deyib güləsən, özün özünə güləsən. Xalqla bağlı da belə eləyirlər. Bir xalqı kiçiltmək üçün xaricdən fikir verirsiniz, son dövrlərdə bu çoxalıb. Ələ salsınlar hər şeyi, ələ salmaqla yüngül eləsinlər, hər şeyi, hər kəsi. Böhtan qarayaxma ilə yanaşı bu bir metoddur ki, buna müraciət edirlər. Xalqın özünə güldürmək olmaz. Tənqid, satira başqa şeydir, məsxərə başqa şeydir. Xalqın özünə inamını sarsıdan əsas məsələlərdən biridir ki, gülüş obyektinə çevirmək xalqı, milləti, dəyərləri, dəyərliləri. Ona görə deyib, bu kimi insanlardan uzaq ol. Çünki bunların sənə də təsiri olur. İstər-istəməz təsir eləyir, mənfi təsir göstərir. Onlardan təsirindən özünü qoru. Necə ki, məsələn, din deyir, cəmaat namazına get, həccə get. Məsələn, görürsən ki, səninlə həm fikir adamlar var orada, o sənə müəyyən mənada müsbət təsiri olur. Elə də deyir ki, bu mənfi insanlardan uzaq ol. Məsxərə edənlərə qarşı ciddi təpki olmalıdır. Dəyərləri və dəyərliləri məsxərə edən insanlara qarşı. Çünki onu planlı şəkildə edirlər. O 5-3 nəfər avar adamın işi deyil, bekar adamın işi deyil. Bu planlı bir məsələdir. Və ən təsirli mübarizə metodlarından biridir. Bir şey ələ salınır, adiləşir, dəyərdən düşür, sonra onu reabilitasiya eləmək olmur, bərpa eləmək olmur o dəyəri, o dəyərli insanları. Amma insan olaraq güclənmək istəyirsənsə, bundan dadmalısan mütləq, məsxərə olunmalısan ki, reaksiya nədir? Allah da bu yandan o nadanların vasitəsilə səni imtihana çəkir. Səni sınağa çəkir. Sən şərait yaratma, sənə gülsünlər, sənə ələ salsınlar. Hətta bir nəfər balıq əlində gedirdi. İmam Cəfər Sadiq əleyhissalam dedi ki, bu balığı əlində belə küçədə tutub niyə gedirsən? Dedi ki, özünüz buyurmuşsunuz ki, kişi evinə gedəndə yaxşı olar əlində bir şey yaparsın, əli boş gəlməsin. Dedi, mən bunu demişəm, amma bunu bir bağlamaya böyük. Elə ki, onun iyi qoxusu yayılır, sənə ələ salmasınlar. Özü gülüş obyektinə çevirmə. Diqqətli ol ki, elə söz danışma minbərdən, başqa yerdən ki, səni ələ salıb gülsünlər. Buna heç, buna diqqətli ol. Bəzən özümüz şərait yaradırıq ki, özümüzə gülsünlər. Elə danış, elə davran, elə rəftar, elə ki, gülməsinlər sənə, fürsət vermə kiminsə əlinə. Amma bu da istisnasız belədir ki, sən neynəsən də mütləq bu sənin yolunda olacaq. Sən düz də olsun, çünki peyğəmbərlərə də qarşı bunu ediblər. Bir şey ki, peyğəmbərə qarşı edilir, deməli, sən nə qədər özünə diqqət eləsən, bir qrup insan mütləq bu işi görəcəklər. Bu bir psixoloji mübarizənin tərkib hissəsidir. Quran bunu 5-10 avaranın işi kimi demir. Quran deyir, bu metoddur.
Bu dəyərləri gözdən salmanın yoludur, dəyərliləri gözdən salmanın yoludur. Bu plandır, çəkilir və bəziləri icra edir. Bir daha deyirəm, son neçə ildə bunu total şəkildə xaricdən yönləndirənlər var Azərbaycan xalqına, dəyərlərimizə qarşı. Bu ələ salma metodu ilə xalqın özünü yüngülləşdirmək, dəyərləri gözdən salmaq yolu tutanlar var. Bütün ölkələrə qarşı da bu planları işə salırlar. Allah da bu yandan imtihanına davam edir. O nadandır, o azğındır, nədir? Sən imtihan olunmalısan. Söyüş, təhqir, məsxərə ki, görək təsirlənəcəksən ki, zəiflər çəkilsin kənara. Bunu onlar ona görə eləyir ki, cəmaat məsxərə qorxusundan dəyərə tərəf getməsin. Mənə ələ salarlar. Bu da təsir eləyir, xüsusilə gənclərə təsir eləyir. Bəziləri də bu məsxərədən qaçmaq üçün, özünü müasir göstərmək üçün qəsdən dəyərləri inkar eləməyə başlayır. Güya filankəs ateistdir, güya filankəs nədir? Bunlar hamısı elə o məsxərədən qaçmağın nəticəsidir. Bu səbəbdən bunu eləyirlər. İnsan gərək zəifliyi göstərməsin, tutduğu yol düzdürsə getsin və asılı olmasın heç nədən və heç kimdən. Dinin məsxərə olunmasının neçə səbəbi var? Birini dediyimdir, din və dəyərli insanların ələ salınmasının səbəbi dəyərləri sıradan çıxartmaqdır. İkinci səbəb nədir? Dinin sadə hökmlərinin arxasında bir dərinlik var. O dərinliyi başa düşmürlər deyə ələ salırlar. Allah sanki dinini belə tənzimləyib ki, sadə göstərişlərin arxasında dərin məzmun var. Göstəriş o qədər sadədir ki, dərinliyini anlamır, deyirəm ona bax. Məsələn, filan şey, dəstəmazı belə al. Məsələn, nə var ki, burada, nə mühüm məsələdir. Başlayır ələ salmağa. Qadınların, məsələn, geyimi ilə bağlı hökmlər. Ələ salır. Yavaş-yavaş dini təcrübə elmlər təsdiq etdikcə bu hallar azalacaq. Din bir söz deyib 1400 il bundan əvvəl, zamanında başa düşülməyib, indi də hələ ələ salırlar. Biraz zaman keçir, təcrübə elmlər doğruluğunu təsdiq eləyəndə ayılırlar. Peyğəmbər Xəndək döyüşündə çətin bir məqam idi ora. O döyüş çətin, müsəlmanların çətin vaxtındaydı. Xəndək qaza-qaza deyir ki, İranı fəth edəcək, Romanı fəth edəcək, belə danışır. Ələ salıb gülürlər, deyirlər, bu hələ öz şəhərində qəribdir, bu gör nədən danışır, gülürlər, ələ salırlar. Söz uzaq görənliklə deyilir, söz bugün başa düşülmür, gələcəyə hesablanıb, zahirən sadədir deyə ələ salmağa rəvaz verilir. Bu nə vaxt bitəcək? O vaxt ki, ağıl inkişaf eləyəcək, elm inkişaf eləyəcək, təsdiq olunacaq bu hökmlər. Dilləri zuhur vaxtı liyuzhirahu aləd-dini kulli. Allah dini tam üzə çıxardacaq. Nə mənada üzə çıxardacaq? Yəni, hökmlərin fəlsəfəsi 2x2 kimi insanlara bəlli olacaq. Bəşəriyyətin inkişafının bir mərhələsidir o. İndi anlamır. İndi ona sadə görünür, elmə zid görünür. Amma bir gün gələcək, mən buna əminəm ki, elmi mühitdə qəbul olunacaq bu fikirlər, bu sözlər və təsdiqini tapacaq, praktiki təsdiqini. Və kim bu işə xidmət eləsə, böyük iş görüb. Ki, dinin praktiki təsdiqini tapması üçün səy eləsə, çalışsa, çox mühüm iş görüb. Dini hökmlər çox dərindir. Din dərin təfəkkür adamlar üçündür. Ümumiyyətlə, bu din dərin adamların əyninə biçilib. Təfəkkürlü adamların əyninə biçilib. Bugün kimsə dinsiz olsa, cəmaat deyir ki, ağlı yoxdur, dinsizdir, demir. Nə vaxta qədər dinsizlik, ağılsızlıqla bərabər olmadı, biz günahkarıq. Biz deməli, dini düz tanıtdırmamışıq. Çünki Quran belə deyir. Deyir, la yaqilun, onların ağlı yoxdur.
Bugün dinsizə hər nə deyilir, amma deyilmir ki, ağlı yoxdur bunun. Əksinə, səviyyəli görünmək üçün bəziləri dindən uzaq gedir. Bir gün gəlsin ki, dindarlıq bərabər olsun həmin o səviyyəyə. Onun da süyünü yox, yalandan nəyəsə uyğunlaşdırmaqla. Yox, hökmləri dərk eləyib, düzgün tədbiq etməklə. İndi mənim seçimim belədir. Əlbəttə, insanların seçiminə din azadlıq verir, hörmət qoyur. Hörmət qoyur, məndə yox ki, hər seçim hörmətə layiqdir. Seçim azadlığı hörmətə layiqdir. Seçdiyi hər bir şey yox. Bu öz yerində. Amma, məsələn, sadə misallar deyim ki, mən indi çox adam baxır evdən, müxtəlif yaş kateqoriyasına aid adamlar, çalışıram, sadə danışım. Çünki bu məclis, dini məclisdə insanlar da mənəvi ehtiyaclarını ödəmək üçün bugünkü xüsusilə şəraitdə imkan yoxdur insanlar məscidlərdə toplaşsın deyə, evlərdən çox sayda insan izləyir deyə mən hamını nəzərə alıb danışıram. Məsələn, bir insan gələ xəstəxananın qarşısında diyana siqnal verə. Deyəsən ki, böyle eləmə də bu düzgün deyir. Deyək ki, mənim fikrimcə bu belə normaldır. Hamı qınıyar ki, axı, sənin fikrin yoxdur. Bu xəstələri narahat edirsən sən. Deyin ki, bəzi şeylər deyir, olmaz. Bax, o qədər cəmiyyət üçün zərərlidir. Sadəcə şəffaf deyil, bunun qədər. Bir gün şəffaflaşacaq. Deyənməyəcək, məncə belədir. Məncə deyəcək, sənin ağlın yoxdur, sən necə məncə? Burada nə məncə? Açıq-aşkar sən cəmaata ziyan vurursan, zərbə vurursan. Yəni, insanlar belə baxacaqlar. Dinin məntiqi belə olacaq, dinə yanaşma belə olacaq. Din o qədər dərindir, dərinə hesablanıb, gələcəyə hesablanıb ki, insanlar başa düşmür deyə, bəzi hökmlər sadə görünür, mənasız görünür deyə ələ salırlar. Həzrət Nuh, sadə misallar deyirəndə sizə, Nuh Peyğəmbər gəmi düzəldir. Söhbət burada məsələnin zahiri deyil, mahiyyətinə fikir verin. Gəmi düzəldir səhrada. Gəl, indi bunu başa düş. Hamısı ələ salır Nuh Peyğəmbər ki, Peyğəmbərlik üçün alınmadı, keçdim bənnalığa, nəmnəyə. Ələ salırlar. Həzrət Nuh da danışmır. Vaxt keçir, sel gəlir, Nuh əleyhissalam gəmiyə mindirir, insanları xilas eləyir. Gələcəyə hesablanmış addımdır, görmürlər, ələ salırlar. Bu bir sadə misaldır, amma din bütövlükdə belədir. Dinin mahiyyəti belədir. Allah fürsət verəcək məsxərə eləyənlərə ki, səni məsxərə eləsinlər və görünsün ki, sən nə qədər müstəqilsən. Sən bu məsxərə eləyənlərin təsirindən qorxursan, çəkilirsən kənara, yoxsa yolva davam edirsən. Onlar dərin hökmlər başa düşmürlər, dindar gərək dərin olsun. Bugün din deyə bilərik dərindir, dindar dərin deyil, təəssüf ki, hələ. Əksəri. Dərin deyil deyə çox şey düz başa düşmür. Zahirə baxır, qəzavət eləyir, zahirpərəst yanaşma ortaya qoyur. Çünki dərin deyil, görə bilmir. Dini hökmlərin dərinliyini görə bilmir. 5 gün, 10 gün oyananı qabağı görə bilmir. Haqq əhlinin məsxərə olmasının səbəblərindən biri nədir? Biri də budur ki, haqq əhli, Allah dostları həyalı olur, nəcabətli olur, alicənab olur. Sadə dillə desək, cəmaata üz verirlər. Cəmaat da bundan istifadə edir, alicənab adam cahil cəmiyyətdə ələ salınır, məsxərə olunur. Allah dostları belə də axı, düşmənlərinə qarşı bu metodlardan heç vaxt istifadə eləmir. Bizim ixtiyarımız yoxdur, kimisə ələ salaq. Amma bizə qarşı eləyirlər. Bizim ixtiyarımız yoxdur, biri səhv də eləsə, xəta da eləsə, yanlış da eləsə, bizə bu ixtiyar verilməyib ki, biz kimisə ələ salaq, məsxərə eləyək. Sən eləmirsən, o eləyir, qabağa keçir də zahirən güya səndən. Bilir ki, sən eləməyəcəksən. Etməli də deyilsən. Olmaz. Çünki sən
günahkarı məsxərə eləməklə ona psixoloji təzyiq göstərirsən. Olmaz psixoloji təzyiqə məruz qoyub, haqqa da dəvət eləmək olmaz. Peyğəmbərlər buna ciddi riayət eləyib. Olmaz. Haqqa dəvətin öz metodikası var. Təzyiqlə, ələ salmaqla, məsxərə ilə, utandırmaqla sən ona təsir göstərsən, onun azadlığını əlindən alırsan. Seçim azadlığına dolayısıyla da olsa təsir göstərirsən. Qərb geninə boluna bundan istifadə edir. Zahirən deyir, biz azad mühit yaratmışıq, kim nə istəyir eləyir. Amma psixoloji təzyiq çox önəmlidir. Əslində, insanları qul eləməyin yollarından biridir. Məsələn, bəzi ölkələr var ki, sol ideyanın daşıyıcıları ələ salınır. Məsələn, görürsən, alimdir, kitab yazır. Elə elmi mühitdə sıxışdırırlar necə? Hansısa repressiv yolla yox, ələ salmaqla, məsxərə ilə, mətbuatda, məsələn, bunu bu kimi təqdim eləməklə, məsxərə yolu gembol istifadə olunur. Amma din öz tərəfdarlarına icazə vermir. Sən psixoloji baxımdan kimisə asılı eləyib haqqa çağıra bilməzsən. Bu metod deyil, düzgün metod deyil. Din deyir, qeybət haramdır. Çünki abrı gedər, qorxar, abrının getməsinin qorxusundan dinə gələr, bu yol verilməzdir, məqbul deyil. Din deyir, danlamaq haramdır. Din deyir, cəmaat içində hətta nəsihət eləmək haramdır. Cəmaat içində olmaz. Bəli, bəzi məqam var, ictimai bir fəsaddır, ictimai qiymət verirsən, ümumi. Amma çəkəsən birini cəmaatın içində danlayasan, ələ salasan, qeybət eləyəsən, məsxərə eləyəsən, bu vasitə ilə təsir eləmək istəyəsən, bu yol verilməzdir, bunu eləmək olmaz. Bunu dinimiz bizə qadağan eləyir. Övliyalar ona görə tənha qalıb ki, heç vaxt tərəfdarlarını və yaxud da insanların heç birini psixoloji təzyiqə məruz qoyub özlərinə tərəf çağırmayıblar. Bu yoldan istifadə eləməyiblər. Qarşı tərəf istifadə edib, bunlar eləməyib. Bunlar adamları azad buraxıb, ona görə tənha olublar. Həzrət Əli əleyhissalam tarixdə nə qədər məsxərə olunub. Həzrət Əli əleyhissalamı bir dənə təlxəy düzəltmişdilər, əstəğfirullah, nəuzubillah, sarayda Həzrət Əli əleyhissalamı ələ salırdı, təlxəy. Ki, onun kimi geyindirirdilər falan. Amma Əhl-i-Beyt bir nəfərə qarşı bu metoddan Peyğəmbər başda olmaqdan heç bir istifadə eləməyib. İmam Hüseyin əleyhissalam elə bax bu gecə dedi ki, səhabələrinə cəmaatı aldatmaq biz Əhl-i-Beytə haramdır. Düzünü deyirəm ki, sabah hamımız qətlə yetiriləcək. Mən sizə yalancı vəd vermirəm. Heç bir təzyiq eləmədi. Qalanlar qaldı azad, müstəqil seçim əsasında. Dedi, gedin qaldılar. Şirnikləndirmədi, təsir eləmədi. Dedi, gedin qaldılar deyə qiymət tapdılar, dəyər tapdılar. Cəmiyyət yetkin olsa təsirlənməz. Nə məsxərədən, nə ələ salmaqdan təsirlənməz, yoluna davam eləyər. Zuhur dövrü deyirlər, bu şeylər alınmayacaq. Çünki cəmiyyət yetkin olacaq. Alındıra bilməyəcəklər bunu. Və bugün biz düz yoldayıqsa bunu qəbul edib və dözməliyik. Bunu gözümüzün qarşısına qoymalıyıq. Bu yolda məsxərə var, ələ salınmaq var. Allah dostlarının dərdinin bir zərrəsini çəkirik bu vasitə ilə. Düzdür, biri digərini müdafiə eləməlidir. Amma adam elə hər dəfə özünü müdafiə eləməməlidir. Başqasını müdafiə eləməlisən, özü isə yox. Dedi, Salmanı ələ saldılar, birini əqrəb sancmışdı, xəstələndi, Həzrət Əli gəldi görüşünə, müalicəsini dedi, sağalacaqsan dedi. Amma dedi ki, bilsən başına nə üçün gəldi? Salmanı ələ saldılar, sənin yanında danışmadın, müdafiə eləmədin. Məsxərə eləyəndə gərək imkan verməyəsən, haqq əhli ələ salınsın. Amma hər bir halda bu olacaq, sən də gözvə qoy və denən ki, mən buna hazıram. Övliyaların Həzrət Əlinin qəmindən bir zərrəsini mən də dadım, İmam Hüseynin qəmindən. Kərbəlada qılınc zərbəsindən kəskin dil yaraları idi. 100% belə idi, dəqiq belə idi. İmam Hüseyin ox atanlara, nizə vuranlara bəddua eləmədi ki, yerində onları tutsun, qarğış. Yerində eləmədi.
2-3 nəfərə bəddua elədi və dua ağzından çıxan kimi də oldu, qarğış, bəddua. 2-3 nəfərə, hamısı da məsxərə eləyənlər idi. İmam Hüseyin tikanları yandırırdı. Biri gəldi, dedi ki, cəhənnəm odundan qabaq özün üçün od qalamsan, ələ salır güya İmam Hüseyin. İmam Hüseyin baxdı ona, dedi ki, Allah cəhənnəm odundan qabaq dünyada səni yandırsın, deyir. At saldı onu, deyir, tonqalın içinə, yandı dünya, hamısının gözünün qarşısında. Yəni, bu duasının qəbul olunması. Çünki bu alçaq üslubdur. Peyğəmbər Məkkəni fəth elədi, hamını bağışladı. Əbu Sufyanı da bağışladı. Neçə il onunla müharibə eləyənləri bağışladı. Həmzəni şəhid eləyən vəhşini bağışladı. Dedi, gözümə görünmə, amma bağışlandın. Amma bir şair var idi, Peyğəmbəri ələ salan şeirlər yazıb Kəbənin divarına vururdu. Dedi, onu cəzalandırın. Çünki bu metod çox təhlükəli metoddur. Kişi ilə qılıncla vuruşar üzbəüz, batil, haqq, amma bu namərdlərin üslubudur və daha çox təsir eləyir. Neçə illər minbərlərdə əleyhissalamı ələ saldılar, təni elədilər. Sənlə mən də bunu yaşamalıyıq, mütləq yaşamalıyıq, düz yoldayıq səyər. İmam Səccaddan soruşanda ən ağır sənə təsir eləyən nə oldu? Kərbəladan heç bir səhnə demədi. Dedi, Əş-Şam, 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 Şam şəhəri. Nə üçün? Şam şəhərində bizə dil yarası vurdular, bizi təhqir elədilər, bizi ələ saldılar. Qılıncdan kəsərlidir. Amma möhkəm dayandılar. Xanım Zeynəb sarsıldı, İmam Səccad sarsıldı, qətiyyən sarsılmadı. Ubeydullah ibn Ziyad nə atmacalar atdı Həzrəti Zeynəbə. Xeymələr yananda o qədər Həzrəti Zeynəb yanmadı ki, ürəyinə elə od vururdu İmam Hüseyin haqqında. Belə təhqiramiz, məsxərəli sözlər danışırdı. Mən öz ünvanıma deyirəm ki, hərdən mənə qismət olanda şükr eləyirəm. Axır vaxtlar şükr eləyirəm ki, bir zərrəsini mən də dadıram, mən də hiss eləyirəm. O, Əhl-i Beytin həmin o çəkdiyindən bir zərrəsini. Özü uşaqların yanında, adamı öz uşağının yanında təhqirə, dil yarasına məruz qoyanda lap pis olur. Biz ancaq döyməkdən, vurmaqdan danışırıq Aşura günü, amma bu daha böyük məzlumiyyət idi. Nələr deyirdilər Əhl-i Beytin ünvanına? Nə sözlər deyirdilər? Psixoloqlar deyir ki, uşağın özünü vurmaqdan daha çətin uşaq üçün onun böyüyünü onun yanında xar eləməkdir. Uşaq dayaq nöqtəsini, pənah, ümid yerini itirir. Çox ağrılıdır onun üçün, çox çətin, psixoloji zərbədir. Uşaqların yanında o sözləri deyirdilər, o şəkildə davranırdılar. Bir haşiyə çıxımda Aşura gecəsidir, çox çalışırdı İmam Hüseyin ki, uşaqlar o mənzərələri görməsin. Aşura gecəsi, xahiş edirəm, hamı, mən həmişə buradan deyirəm, bir daha buradan təkrar edirəm, hər anına İmam Hüseyin nəzər edir. Odur ki, hər işimizi saxlayaq, evdə də olanda tamaşa eləyənlər, İstəyərdim ki, buna bir məclis kimi yanaşsınlar. Çünki hər anına, hər dəqiqəsinə Əhl-i Beytin nəzəri var bu məclisin. Xüsusilə Aşura gecəsi. Çox mötəbər bir gecədir. Çox möhtəşəm bir gecədir. Aşura gecəsi, bunu demək istəyirdim ki, deyir, çadırları təpənin arxasında qurmuşdu İmam Hüseyin. Döyüş yeri təpənin bu tərəfi bir necə deyil, çuxur yer dilləri, qətlicə çuxur yer idi. Nə üçün belə eləmişdi? Soruşdular, İmam dedi ki, uşaqlar görməsin o mənzərələri. Bir dənə Həzrəti Zeynəb idi.
Heç kəs icazə verməmişdi. Zeynəbə də desəydi, gəlmə, gəlməzdi. Yəqin xanım Zeynəbə özü icazə vermiş ki, tarixdə şahidlik eləsin. Onun başının kəsilməsi səhnəsinə. Qiyamətdə şahidlik eləsin. Qurandan bir ayə oxuyum, əvvəl oxumuşdum bunu. Yenə də Aşura gecəsi istəyirəm oxuyam, ya yavaş-yavaş sözümü də, yavaş-yavaş sözümü yekunlaşdırım. Bu ayəni oxuyuram sizin üçün. Bu ayə həmişəlik yadigar qalsın bizə. Çünki biz belə olmayınca imam zuhur eləməz. Çünki deyirlər, bu axirət zaman adamları üçündür bu ayə. Onların xüsusiyyətidir. Tanışdır, neçə dəfə demişəm, bugün də deyirəm. Ya əyyuhəllədinə amənu. Ey iman gətirənlər, ey möminlər, ey iman əhli. Mən yərtəddə minkum an dinihi. Sizdən kim dindən üz çevirsə, yəni dinə kömək eləməsə, öz yolunda, dini yolunda sabit qədəm olmasa, dinə yardım eləməsə, dinə xidmət eləməsə, kim sizdən belə olsa, fəssəvfə yətillah, Allah tezliklə, fəssəvfə yətillah bi qavmin, təzə bir dəstə gətirər sizin yerinizə. Allah məəttəl qalmaz. Başqa bir insan dəstəsi formalaşdırar. Bu xüsusiyyətləri yadda saxlayın. Yuhibbuhum və yuhibbunə. Allah onları sevir, onlar da Allahı sevirlər. Allah onları sevir, onlar Allahı sevirlər. Əzillətin aləl müminin, əizzətin aləl kafirin. Möminlərin qarşısında təvazökar, mehribandılar. Düşmənlərin qarşısında qətiyyətli, kəskin. Bunların xüsusiyyəti budur. İndi əksinə olub. Gücü o birilərə çatmayanda öz qardaşının üstünə tökür qəzəbini. Buna gücünü rahat göstərir. Amma Quran əksin deyir. Sonra buyurur ki, yücahidunə fī səbilillah. Allah yolunda çalışırlar, mücahidə edirlər. Lə yəxafunə ləvmətə laim. Qınayanın da qınamasından bu yolda qorxmurlar. Yəni müstəqil kişilərdir. Heç nə bunlara təsir eləmir. Heç nəyin təsirinə düşüb yollarından qalmırlar. Vay mənə ələ saldılar. Vay mənim haqqımda status yazdılar. Vay mənə filan şey dedilər. Mənə tənə vurdular. Bu şeylər onlar yolundan saxlamır. Ondan sonra deyir ki, zəlikə fadlullah yu'tihi mən yəşə. Bu Allahın fəzlidir. İstədiyinə verir. İstədiyinə verir. Sarsılmaz, azad, hər şeydən təsirlənib ruhdan düşən adam aslı, müstəqil adam deyil, zəif adamdır. 5-3 nəfərin tənəsinə görə sən yolundan qalma. Siz xəbəriniz var ki, Həzrət Əli əleyhissalamın bilirsiniz, vəziyyət necə idi? İş o yerə gəlib çatmışdı ki, qorxurdular onunla dostluq eləməyə ki, məni hədəf alacaqlar. Qorxurdular. 3-5 nəfərin tənəsinə görə tək qoydular Həzrət Əlini, inanırsınız, mövzu nə qədər mühümdür. Bunlar davam edir, həmişə davam edir, yaddan çıxartmayın. Həzrət Əli əleyhissalamı tək qoydular ki, ona yaxınlaşanı hədəf alırdılar. Ələ salırdılar. Ona yaxınlaşanı, salam verəni. Hamısı özünü düşünürdü, bu təsirlərdən qorxurdular deyə Həzrət Əlini tək qoydular. Həzrət Əli özü niyə ələ salınırdı? Çünki Peyğəmbərin yanında, Peyğəmbər nə deyirdi? Canla, başla eləyirdi, o birilər görürdü ki, bunlardan qabaqda da ələ salırdılar. İndi güya bu, məsələn, filan adamdır, indi güya, məsələn, bu özünü gözə soxur, Peyğəmbər deyən kimi, amma Həzrət Əlini bu yoldan döndərmirdi. Bu misalı keçmişdə demişəm, məsələn, bir sinifdə 3 nəfər əlaçı var, birdən başqa məktəbdən bir şagird gəldi həmin sinifə, bu 3 əlaçıdan 5 baş yuxarı oldu. Bu 3 əlaçı nə vəziyyətə düşür? Bu heç nə eləmir, onlara dərsini oxuyur. Amma öz dərs oxumağı ilə qeyri-ixtiyari olaraq onları rüsva eləyir. Sən demə, bunlar o qədər də əlaçı deyillərmiş. Həzrət Əli belə idi Peyğəmbərin yanında. Söz ağzından çıxan kimi canfəşanlıqla icra elirdi, yadda saxlayın, haqq yolunda canfəşanlıq eləyən adamlar qıcıq yaradır və başlayırlar onları ələ salmağa. Hə, bu mömindir, hə, bu filandır. İndi bu fədakardır, biz zəifik.
Və belə şeylər danışırlar. Çoxu da buna dözməyib Həzrət Əliyə tərəf getmirdi ki, ələ salınmasınlar, məsxərə olunmasınlar. Əli əleyhissalam bunu düşünmürdü. Gedirdi və bilin ki, şəhidlikdən az əhəmiyyətli deyil, dil yarasına dözmək. Hər kişinin işi deyil, yolda çoxsu yarımçıq qalırdı, saxlayırdı, qayıdırdı. Amma deyəsən, qoy mənə bu yolda söz desinlər, neymət kimi baxasan. Şamda İmam Hüseynə söz qalmadı deməsinlər, xanım Zeynəbə, İmam Səccada, sən ki onun məclisinə qoşulursan, sən ki İmam Hüseyn əzadarısan, sənə deyirsən bir dənə də söz deməsinlər və sən deyirəm, mən də dindaram, necə olur öyle şey? Haradasa üzr istəyirəm ifadəmə görə, üzr istəyirəm, heç kəs özünə götürməsin, ümumi deyirəm, haradasa namərd deyiləmsən ki, səni məsxərə eləyən yoxdur. Haradasa nəyəsə qurban vermirsən. Ona görə çoxu qopurdu və Kərbəla şəhidləri ona görə qiymətlidir ki, bütün bu təzyiqləri keçdilər, heç nədən asılı olmadılar, tam azad kişilər idi, heç nədən qınayanın qınamasından qorxmadılar, bütün bir söz nə qədər maniyələr açdılar, gəlib dayansınlar orada, axıra qədər ələ salındılar, amma ruhiyyələrinə təsir qoymadı, o qədər azad kişilər idi, müstəqil kişilər idi, möhkəm dayandılar, ona görə böyük məqama çatdılar. Biz elə gəldilər, öldülər orada. Məsələ təkcə öldürülmək deyildi, gələnəcən nə qədər maniyələr açdılar, ictimai rəyin əsiri olmadılar, təbliğatın təsirinə düşmədilər, ələ salındılar, fikir vermədilər, bütün bu maniyələr açdılar, sübut elədilər ki, müstəqil adamlardır. Axırda nöqtəni də İmam Hüseyn qoydu ki, özü də yol açdı, dedi ki, gedə bilərsiniz, yəni tam azad buraxdı, yenə də getmədilər, ondan sonra qiymət verdi onlara. Dedi ki, inni la a'lamu əshabən xeyrən və əvfa min əshabi, öz səhabəmdən üstün, vəfalı, fəzilətli səhabə tanımıram. Bu böyük bir qiymət idi. Yəni, heç bir peyğəmbərin, heç bir imamın səhabəsi mənim səhabələrim qədər dəyərli deyil. Heç kəsin səhabəsi. O qədər dəyərli deyil. İmam Hüseyn əleyhissalam deyir, gedirdi döyüşə, qayıdırdı, gəlirdi xanım Zeynəbə deyirdi ki, bacı ağlama, ağlama. Axıra qədər bunu deyirdi. Bir dəfə deyir, özü gəldi, gələndə gördülər ki, özü ağlayır. Xanım Zeynəb gördü ki, özü dolub, özü ağlayır. Baxdı ki, qardaş, niyə ağlayırsan, belə dolmusan? Dedi ki, o qədər təhqir dedilər atama. Əli ibn Əbu Talibə. O qədər təhqir sözlər dedilər ki, Hüseynin ürəyinə yara vurdular, gözündən yaş axırdı bu təhqirlərin qarşısında. Əli əleyhissalam gəlirdi, məscidə daxil olurdu Peyğəmbərin yanında. İstəyirəm, bu gecə Əlinin məzlumiyyətindən gələk, övladlarının məzlumiyyətinə. Gəlirdi, məscidə daxil olurdu, yer axtarırdı oturmağa. İnanın, tarixdə yazıblar ki, çiyinlərini birləşdirirdilər belə ki, yer olmasına oturmağa. Peyğəmbər bir dəfə baxdı, dedi, gözümün qabağında belə eləyirsiniz, məndən sonra nə edəcəksiniz? Peyğəmbər ağlamağa başladı cəmaatın gözünün qarşısında ki, mən hələ var ola belə eləyirsiniz, sonra nə edəcəksiniz? Heç nə eləməmişdi, Allah şahiddir onlara. Öz dinində qətiyyəti, düzlüyü, dürüstlüyü qızıqlandırırdı ki, niyə biz belə deyilik? Belə deyilsən, iqtida ilə buna ged, ol onun kimi, əgər sağlam adamsansa. Tarixdən danışıram, adamın ürəyini yandıran sözlərdir. Gəldi bir dəfə bir nəfər Həzrət Əliyə dedi, mən səni çox istəyirəm, çox sevirəm. Gəldi Peyğəmbərə dedi ki, ya Rasulallah, bir nəfər gəldi mənə dedi ki, məni çox istəyir. İkisi söhbət eləyir. Qürbətə bax, qəribliyə bax. Bir nəfər dedi ki, məni çox istəyir. Peyğəmbər nə cavab versə yaxşıdır. Peyğəmbər də inanmır, necə olur? Dedi ki, bəlkə nəsə yaxşılıq eləmirsən ona. Dedi, yox, ya Rasulallah, heç vaxt üzün görməmişdim. Gəldi mənə dedi ki, məni çox istəyir. Vəziyyəti görürsünüz. Bundan münasibətə baxın. Bu bir hadisədən. Baxın ki, necə idi münasibət.
Həzrəti Əli əleyhissalama. Hansı şəkildə idi? Gör övladları əllərinə düşsə neynəyərlər? Gör Əlinin övladları bunların əlinə düşsə necə davranarlar, neynəyərlər? Kimə tapşırsınlar uşaqlarını, övladlarını? Qalanlar çox dəyərli idi, çünki təzyiqlərdən keçib qaldılar. Qoymurdular sözünü danışsın. Dedi ki, mən Peyğəmbərinizin oğluyam, bilirsiniz, dedilər, bəli. Mən Fatimənin oğluyam, bəli. Mən Əlinin oğluyam deyəndə üzlərində ifadə dəyişdi, qəzəbləndilər. Başladılar təhqir deməyə Əlinin ünvanına. Neynəmişdi Həzrət Əli əleyhissalam onlara? Heç nə eləməmişdi. Yaxşılıqdan başqa heç nə. Həzrət Əli düşmənə qarşı ədalətli idi. Nəinki bunlara. Əmr ibn Əbdəvid xəndəyi açdı, gəldi, dedi ki, mübariz istəyirəm. Kim haqlısızsa gəlin cənnətə göndərim sizi. Demirsiniz, biz haqqıq gəlin. Bir nəfər yerindən tərpənmədi. Əgər orada o qalib olsaydı, hamısı ürəklənib töküləcəkdi və müsəlmanların işini bitirəcəkdi. Deyir, küfrlə iman üz-üzə dayanıb. Necə? Həzrət Əli durdu ki, ya Rasulallah, izin verin gedim. O pəhlivan, məşhur, bu da yeniyetmə, gənc, cavan. Peyğəmbər buyurdu ki, sən otur. Neçə dəfə o çağırdı, gördü, heç kəs durmur. Həzrət Əli qalxdı ayağa, getdi. O zərbəni bilirsiniz, vurdu. Əmr ibn Əbdəvidi öldürdü və orada Peyğəmbər buyurdu ki, Darbatu Əliyyin yevməl xəndəq əfdəl min ibadəti səqələyn. Əlinin xəndək günü vurduğu zərbə insan və cinlərin hamısının ibadətindən üstündür. Bunu niyə danışdım? Dedilər ki, qiymətli zirehi var Əmr ibn Əbdəvidin. Zirehini götürdü, döyüşçülərdə adət idi. Kimisə öldürsələr, onun zirehini qənimət götürərdilər. O dövrün adəti idi. Hamı gözləyir, Həzrət Əli götürəcək, gördülər ki, götürmür, gəlir. Hamısı soruşdu ki, sənin bir aylıq təminatın olardı bu, bunun zirehi, paltarı götürmür. Bilirlər, niyə götürmədin? Deyir, ya Rasulallah, Əmr ibn Əbdəvid öz qəbiləsində möhtərəm adam idi. Möhtərəm adamın əynindən paltarını çıxartmağı rəva bilmədim. Deyir, onun bacısı idi, ya anası idi, gəlib ağlayanda dedim, mən sənə ağlamayacam, çünki mərd adam səni öldürüb. Çünki namərd əlində ölməmsən. Görürəm ki, zirehivi, geyimivi qarət eləməyiblər. Ya Əmir əl-Möminin, gəl Kərbəlaya, gör ki, sənin əhl-i beytündən, Hüseyndən necə davrandılar. Əynində olan zirehi, köynəyi əynindən çıxartdılar. Bu kimi, belə bir kişinin övladları ilə belə davrandılar, belə rəftar elədilər. O səhabələr çox dəyərli idi. Bu gecə onların gecəsidir. Bu gecə böyük arzuların gecəsidir. Bu gecə bunun üçündür ki, arzulayaq ki, biz də gedib onlar kimi olaq. Bu gecə bunun üçündür. Kərbəlada İmam Hüseyni tək qoymayan az sayda vəfalı səhabələrinin Nafi ibn Hilal deyir ki, gördüm, İmam Hüseyin əyilib nəsə bir iş görür, Aşura gecəsi idi, elə bu gecə idi. Deyir, gəldim, gördüm, tikanları qopardır. Soruşdum, ya Əba Abdillah, bu gecə vaxtı bu tikanları buradan niyə qopardırsınız? Baxdı, dedi, Nafi, biz şəhid olandan sonra qızları buradan aparacaqlar. Uşaqların ayağına tikan batmasın deyə. Uşaqların ayağına tikan batmasın deyə istəyirəm ki, buranı təmizləyim. Deyir, mən də kömək elədim. Deyir, mənə baxdı, dedi, Nafi, o təpələri görürsən, onların arxasından gedə bilərsən. Əl çəkmir ki, İmam Hüseyin. Əl çəkmir. Deyir, ağa sizə qurban olun, fəda olun, belə sözlər danışmayın. Mənim 100 canım olsa, 100-ü də sizə qurban olsun. Hara qoyum gedim sizi? Xahiş edirəm, belə sözlər danışmayın, deməyin. Deyir, getdi,
düşdüm dalıcaki xeymiyə gedənəcən ona birdən toxunarlar, zərbə vurarlar. Getdim, gördüm, daxil oldu bacısı Zeynəbin xeyməsinə. Mən deyir, qeyri-ixtiyarı bir söhbət eşitdim. Bu sözü eşitdim ki, bacısı soruşdu ki, qardaş, səhabələrindən arxayınsan. Xanım Zeynəbin haqqı vardı bu sualı soruşmağa. Çünki Əlinin səhabəsinin vəfasızlığını görmüşdü. İmam Həsənin səhabələrinin vəfasızlığını görmüşdü. Dedi ki, sahabələrindən arxayınsan, İmam Hüseyin dedi, mən bir-bir onları sınamışam, imtihana çəkmişəm. Onların ölümə rəğbəti uşağın ana südünə rəğbətindən artıqdır, üstündür. Nafi iki söz eşitdi burada. İki söz eşitdi. Bir, Zeynəbin nigarançılıqdan doğan sualını eşitdi ki, sahabələrindən arxayınsan. İkinci söz, İmam Hüseynin sözüdür ki, onlar vəfalı sahabələrdir. Nafi Hüseynin yox, Zeynəbin sözünü eşitdi. Yəni, o ona təsir elədi. Getdi, deyir, Həbib ibn Məzahirə dedi ki, Həbib, biz bədbəxt olmuşuq. Dedi, nə olub? Dedi, Zeynəb bizdən arxayın deyil, nigarandır. Həbib topladı bütün sahabələri, dedi, gedək vəfa andı içək. Peyğəmbərin qızı, Əlinin qızı bizdən narahatdır. Gəldilər İmam Hüseyndən icazə istədilər ki, çadırın arxasından, pərdə arxasından xanım Zeynəbə sözümüz var. Dedi, gəlin. Gəldilər, dedilər, ey Peyğəmbərin qızı, and olsun Allaha qılınclarımız qınından çıxıb, sizin düşmənlərinizin qanı ilə sirab olmayana qədər qılınclarımız qınına daxil olmayacaq. Danışdılar. Birdən İmam Hüseyin Zeynəbə baxdı, gördü xanım Zeynəbin dodağında təbəssüm var. Axırıncı dəfə idi ki, Zeynəb sevinirdi bu gecə. Və axırıncı dəfə idi ki, Zeynəblə hörmətlə danışırdılar. Pərdə arxasından danışırdılar. Bu gecə ibadət gecəsidir. Hər kim öz evində gecənin neçə hissəsini, nə qədərini bacarsa əhya saxlasın. Sabah da istirahət günüdür. Həm də Aşura günüdür. Gecəni müəyyən qismini ibadət və duaya sərf eləyin. Görəcəksiniz ki, bu gecə çox fəzilətli gecədir. Bu gecə Allah seçir. İmam Zaman seçir dostlarını. Əminəm ki, bu gecə seçir. Bu gecə seçir, çünki seçilmişlərin gecəsidir, Aşura gecəsi. Allahın seçilmiş bəndələri toplaşmışdı Kərbəlaya bu gecə. Ləhum dəviyyun kədəviyyin nəhl. Deyir, onların münacat səsi elə yayılmışdı Kərbəlaya, arının pətəyin içində vızıltısına oxşayırdı. Hər xeymədən ibadət, dua səsləri gəlirdi. Kərbəlanın çox nurani, ətirli bir fəzası var idi bu gecə. Deyir, düşmənə təsir elədi. Bu fəzanın təsirindən düşməndən 30 neçə nəfər adam keçdi bu gecə İmam Hüseynə tərəf. Xoşbəxt olmağa ləyaqət olanlardan hamısı keçdi, bir ikisi də sabaha qaldı. Onlar da sabah gəldilər İmam Hüseynə tərəf qoşuldular. Bu gecə deyib gülürlər, zarafat eləyirlər, sabahki görüşə, o əzəmətli günə hazırlaşırlar. Həm də zikir deyirlər, Quran oxuyurlar. Bu gecəni İmam Hüseyn hazırlıq üçün, ibadət üçün möhlət alıb. Bu gecə ibadət gecəsidir, münacat gecəsidir. Bu yerdə elə xahiş edirəm ki, şəxsən özüm, mən də sizin bir xidmətçiniz kimi evlərinizdə dua eləyəndə məni yad eləyəsiniz. Mənim özümün də sizin dualarınıza çox ehtiyacım var, çox möhtacam sizin dualarınıza.
Birdən səs gəldi, Şimrin səsi. Gördülər, Əbəlfəzi çağırır. Səsini elə mehriban hala saldı. Əbəlfəz, Həzrət Abbasın qeyrətinə toxundu ki, mənim adım niyə onun dilindədir? Niyə o öz murdar dilinə mənim adımı gətirib? Deyir, heç eşitməməzliyə vurur. O çağırdıqca bu sanki eşitmir. Deyir, o çağırır, bu gəldi xeymiyə, öz xeyməsinə. Xəcalət çəkir, utanır İmam Hüseynindən, onların çağırdığına görə. Deyir, birdən gördü, Əli Əkbər gəlib xeymiyə, atam səni çağırır. Gəldi İmam Hüseynin çadırına. İmam Hüseyin dedi ki, səni çağırır, get gör nə deyir. İmamın əmri ilə getdi Şimrin yanına. Şimr ona amannamə uzatdı. Dedi ki, sən amandasan. İstəyir ki, axıra qədər təzyiq eləsin, qopartsın İmam Hüseyindən onu. Götürdü, deyir, amannaməni cırdı, atdı yerə. Təbbət yədaki ya Şimr. Əllərim qurusun, ey Şimr. La'nəkəllah və la'nə mə ci'tə bihi min əmanikə hada. Sənə də lənət olsun, bunu yazan valiyə də lənət olsun, bu amannaməni sənə verənə də lənət olsun. Ətə'muruna ən nətruk əxanəl Hüseyin ibn Fatimə və nədxulu fi ta'atil-lu'ana və əbnail-lu'ana. Əmr eləyirsən bizə deyirsən ki, Fatimənin oğlunu tək qoyaq və lənət olunmuşlara qoşulaq, lənət olunmuşların oğlanlarına qoşulaq. Şairin sözüdür bu, dedi, ey piri mücəvvir, itiribsən özüvü. Mərifət yoxdur tutub pərdeyi qəflət gözüvü. Deyilən müştəri bu sözlərə qurtar sözüvü. Üməvilər ola bilməz hədəfi aliyədə. Sənə də lənət, amannamə yazan valiyə də. Deyir, atdı yerə qayıtdı, gəldi. Hərdən deyirlərə ki, bu hadisələrin bəzisi olmayıb axı. Mən buradan oyananı özüm deyirəm, şair nəzmə çəkib, şair. Amma, belə deyək, çox gözəl nəzmə çəkib. Bunu biz tarixi hadisə kimi danışmırıq ki, deyək, bu sənədi var. Bu, həmin gecənin əhvalını şair nizama çəkib, nəzmə çəkib. Şeir kimi yazıb. Və bunun da təsiri var. Heç kəs bunu mötəbər tarixi hadisə kimi danışmır. Bura qədər heç mötəbərdir. Bundan oyananı şeir dili ilə yazır. Bir gəldi çadırına, gördü ki, yenə də Əli Əkbər gəlir. Deyir ki, atam səni çağırır. Deyir, baş aşağı gəldi. Deyirlər ki, deyir, ayla günəş üzbəüz dayandılar. Gəldilər, üz-üzə dayandılar. Şair belə yazır, heç kimi qardaş utandırmaq bizə adət deyil. Fikrin olsa getməyə Zeynəb də narahat deyil. Heç kəs utandırmaq bizə adət deyil, gedmək istəsən, heç birimiz narahat deyilik. Şair bunu yazır, deyir, başını aşağı saldı, çıxdı xeymədən. Sərbəsər murəclərimdə Murtəzanın qanı var. Eşqüz ilə qətrə-qətrə qanımın cəryanı var. Dərdiməndəm dərgahuzda dərdimin dərmanı var. Mən hara gedim? Ağa, mənə deyirsən, ged, hara gedim? Yazır ki, gəldi qızların arasından keçdi, gedir. Gedir, birdən gördülər, başından döyüş papağını açdı, qoydu yerə. Belindən qılıncın zirehen qoydu yerə. Getdi, deyə qızların arası ilə döndü, Hüseynə baxdı, elə bilmə ayrı qapıya gedirəm Nəcəfə. Atam Əlinin qapısına, deyəm, ağam qovdu məni. Deyir, o 3 yaşlı qız dedi, qoyun əmimlə özüm danışım. Deyir, qızların arasından gəldi, dolandı başına, getməyin olsa da fikr etmənə ondan sonra get. Bağla qollarımı, ver düşmənə ondan sonra get.
Deyir, bastı onu bağrına, dedi ki, bu nə sözdür qızım, qeyrətim məni öldürür, belə danışma. Haram var, hara gedim, sizi qoyub hara gedə bilərəm? Hansı səmtə gedə bilərəm? Bir halda ki, siz qəribsiz bu çöldə. Bu gecə kərb-u bəlada necə tufan olacaq? Zeynəbin zülmü sitəmdən ciyəri qan olacaq. Bu gecə nalə çəkib kərb-u bəla teşnələri. Bu gecə şah-ı ərəb ölməyə bağlar kəməri. Bu gecə ali rəsula yetər əfqan xəbəri ki, sabah ali əli qanına qəltan olacaq. Bu gecə kərb-u bəlada necə tufan olacaq? Zeynəbin zülmü sitəmdən ciyəri qan olacaq. Əla lənətullah ələl qavmiz zalimin.